Antoine de Saint-Exupéry anasının himayesinde büyüyor. Anasından eşitliği birbirine maraqlı nağıllar onun sözü bağlasa da Exupéry hemşe semaya can atırdı. Teyyareye büyük marağı ise əskeri illerinde yaranır. 1923-cü ildə ilk dəfə aviyaqəzaya uğrayaraq kəllə peyin travması alması onu bir müddətlik səmadan uzaqlaşdırır. Parisə yerləşən Exupéry yazıçıla məşğul olmağa başlayır. Lakin yazılarında uğur qazanabilmədiyinə görə o, kəh maşın satır, kəh da kitab mağazasında satıcı işləyir. İkinci Dünya Müharibəsi başlayanda Exupéry hərbi təyyarəçi kimi yenidən göy yüzünə qalxmağı, əməliyyatlarda iştirak etməyi düşünür. Dostları, doğmaları bunun həyat üçün təhlükəli olduğunu söyləsə də, Exupéry'ni fikrindən döndürə bilmirlər. Saint-Exupéry nəinki bir neçə hərbi uçuşlara qatılır, hətta hərbi xaç mükafatına layiq görülür. Lakin Fransanın məğlubiyyətindən sonra o, New York'a köçür. O, burada məşhur Balaca Şahzadə əsərini yazar, hətta əsəri kiçik illüstrasiyalar çəkir. Məhz bu allegori hekayə yazıcıya dünya şöhrəti qazandırır. Bütün böyüklər uşaq olublar, amma bunu hamısı xatırlamır, deyən yazıcı, Balaca Şəhzadənin köməkliyi ilə planeti qaydaya salmağa çalışır. O, insanları bu əsərlə sevgiyə səsləyir. Çünki Exupéry-yə görə bütün yollar insana aparır. Balaca Şəhzadənin Amerikada nəşri ona uğur gətirsə də, Exupéry Fransanın işğal olmasına dözə bilmir. Faşizmə qarşı mübarizəyə üçün yollar axtarmağa başlayır. O, 1943-cü ildə döyüşən Fransa hərəkatına qoşularaq təyyarəçi, kəşfiyyatçı kimi hərbi hava qüvvələrinin hissələrinə yazılır. Sürətli texnikanı idarə etmək 44 yaşlı Saint-Exupéry üçün çətin olsa da, o, 31 iyul 1944-cü ildə təyin olunmuş daha bir uçuşa icazə alır. Ona düşmən əraziləri üzərində kəşfiyyat aparmaq tapşırılır. Saat 8:45-də təyyarə aerodromdan uçur və bir daha geri qayıtmır. Çox illər sonra Exupéry'nin təyyarəsinin qalıqları tapılsa da, onun hansı şəraitdə ölməsi bugünə kimi sual altındadır. Gözlər kordur, ürəklə axtarmaq lazımdır, deyirdi Exupéry. Görünür, onun təyyarəsi və özü həmişə gözlə axtarılır. Antoine de Saint-Exupéry balaca şəhzadəsini insanlara əmanət edib səmaya uçdu. Üviyyə Heydərova, Mədəniyyət Xəbərləri.